Və biz davam edirəz tamaşaçılarımız. Mən qeyd eləmək istəyirəm. İkinci mövzumuzu, növbəti mövzumuzu mən qeyd eləmək istəyirəm. Ümumiyyətlə, pasiv həyat tərzi, oturaq həyat tərzi, həddindən artıq və yaxud da fiziki yüklənmə, artıq çəkinin olması, bilirsiniz ki, həm yaşlılarda, həm də gənclərdə onurğa sütunu problemlərinin gətirib çıxardır ki, bu da günbə-gün artmaqdadır təsirləri olsun ki, biz elə məhz bu mövzuda bugün sizi maarifləndirmək üçün mən qonağımızı studiyamıza dəvət eləmək istəyirəm. Və bir daha xatırladıram ki, efirimiz canlı yayımlanır. Onurğa sütunu fəqərası disk yırtıqlarından biz danışacaq. Amma ümumiyyətlə, onurğa sütunu problemləri, xəstəliklərlə bağlı suallarınız varsa, 404-31-10 nömrəsini zəng edib suallarınızı verə bilərsiniz. Həmçinin Instagram səhifəmizdə aktivdir. Həkim alt xətt iş Instagram səhifəsinə də bu mövzuda suallarınızı yazıb göndərə bilərsiniz. Və artıq mən qonağımızı studiyamıza dəvət eləmək istəyirəm. Amma ondan əvvəl istəyərdim bir elanı nəzərinizə çatdırım. Medar Hospitalında olan elanı nəzərinizə çatdırmaq istəyirəm. 25 yanvardan 28 yanvara qədər Medere Hospitalına Türkiyədən dəvət olunmuş Hacettepe Tibb Fakültəsi məzunum, İstanbul Göztəpe Eğitim və Araşdırma Xəstəxanasının göz şöbəsində çəp gözlük bölməsi müdürü oftalmoloq professor doktor Beşir Şendilek tərəfindən uşaqlarda və böyüklərdə çəp gözlüyün bərpası həyata keçiriləcək. Buyurub müraciət eləyə bilərsiniz Medere Hospitalına. Və Medar Hospitalında digər bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Övladınızın əzələ və sinir problemi sizi narahat etməsin. Avropa ölkələrində təhsil almış, Ərəb ölkələrində fəaliyyətini davam etdirmiş reabilitoloq Gülnarə Nuruzadə tərəfindən İsveçrədən gətirilmiş müasir avadanlıqlar və həkimin özəl texnikasının köməyi ilə serebral iflic, paraparez, tetraparez, paraplegiya və s. xəstəliklərinin müalicəsini həyata keçirə bilərsiniz. Buyurub Medar Hospitalına, əgər bugün problemləriniz varsa, müraciət eləyə bilərsiniz əziz tamaşaçılarımız və mən artıq onurğa sütunu fəqərarası disk yırtıqları haqqında sizə məlumat vermək üçün qonağımızı studiyamıza dəvət edirəm. Medar Hospitalın neyro cərrahı Əli Osman Qədimbəyli. Buyurun, doktor. Hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Təşəkkür edirəm. Sağ olun, mərhabası minnətdar. Təşəkkür, ben bir daha təşəkkür edirəm. Xoşdur sizi studiyamızda görmək. Çox sağ olun, təşəkkür edirəm. Ki bizim tamaşaçılarımıza vaxt ayırdınız, gəldiniz və bu aktual mövzuda bilgiləndirəcəksiniz tamaşaçılarımızı. Amma mən istəyərdim ilk əvvəl sizin haqqınızda da bir məlumatı tamaşaçılarımızın nəzərinə çatdırım. Neyrocərrah doktor Əli Osman Qədimbəyli, Ege Universitetinin məzunu və uzun illər həmin universitetdə neyrocərrahiya üzrə ixtisaslaşmış, hal-hazırda Medere Hospitalının onurğa cərrahiyyə şöbəsinin müdiri neyrocərrah Əli Osman Qədimbəyli. Bir daha nəzərinizə çatdırım. Onurğa sütununda bütün növ patologiyaların ən son tibbin yeni nailiyyətlərindən istifadə edərək cərrahi əməliyyatlarını icra etməkdədir. Buyurun, Medar Hospitala müraciət eləyə bilərsiniz. Yenə də bir daha nəzərinizə çatdırıram ki, efirimiz canlı yayımlanır. Suallarınızı həmçinin həkim alt xətt iş Instagram səhifəsində də yönləndirə bilərsiniz və 404-31-10 nömrəsində də Əli Osman bəyə suallarınızı ünvanlaya bilərsiniz. Və biz başlayaq elə onurğa sütununda bu qədər geniş yayılmış olan fəqərarəsi disk yırtıqları, ümumiyyətlə disk patologiyalarına ki, bunların əsas səbəbləri nədir? Aydın, çox sağ olun, minnətdarıq dəvətiniz üçün. Təbii ki, mövzu aktual mövzudur. Onurğa sütunu disk yırtıqları getdikcə cavanlaşan, gəncləşən bir xəstəliklər qrupuna aiddir. İlk öncələr disk yırtıqı problemi adətən 50-55 yaşından sonraki insanlarda görünürdüsə, artıq bu xəstəliklər getdikcə ilərləyən bir xəstəliklərdir. Artıq bu xəstəliklər düşünün 30-35, bəzən 20 yaşlı insanlarda belə onurğa sütunu olan xəstəliklərinə bizlərə müraciət edə bilirlər. Nəyə görə onurğa sütunu xəstəlikləri gəncləşir və bu disk yırtıqları necə yaranır, hər kəsin qarşısında duran və hər kəsi düşündürən ən önəmli suallardan biridir. Buna aid mən istərdim ki, sizin burada gözəl bir onurğa maketiniz var. Onun üzərində bir göstərərdim. Aha, gözəl olardı, tamaşaçılarımıza daha aydın olsun deyə. Hər tərəfli məlumat vermiş olaq. Demək, onurğa sütunu görürük ki, adətən insanın duruşunu, qamətini təmin edən bir dayaq funksiyasını yerinə yetirir. Onurğa sütumuz bizim fəqərələrdən təşkil olunub. Yaxından göstərər istəyəcəm, gözəl olar ki, fəqərələrdən təşkil olunub. Və bu fəqərələrin arasındakı disk qığırdaqlardan təşkil olunub, disklərdən təşkil olunub. Təbii ki, insanoğlu özünə baxmadığı bir müddətdə, ilərləyən müddət ərzində onurğa sütununda bu qığırdaqlar getdikcə degenerasiya oluyor. Biz buna osteoxondroz deyirik. Başqa bir adı bunun kirəcləşmədir. Kirəcləşmə nə deməkdir? Duzlaşma kimi tanıyırlar. Bəli. Bunu biz duz deyən kimi adətən insana fikirləşir ki, doktor, mən çox duz istifadə edirəm, bəlkə onunla əlaqədədir. Xeyr, bunun onunla heç bir əlaqəsi yoxdur. Sadəcə bu bir bənzətmədir. Onurğa sütununda olan kirəcləşmənin 3 mərhələdə formalaşır. Birinci növbədə onurğa sütununda qabarma mərhələsidir. İkinci mərhələ protruziya mərhələsidir. Üçüncü mərhələ isə adətən artıq disk yırtığının formalaşdığı bir mərhələdir.
Ona görə də, əgər bir insanın onurğa üstündə bir ağrı vardırsa, biz bunu ciddiyə almalıq. Yəni, bir ağrı nə deməkdir? İnsanın, Allahın insana verdiyi bir bədəndir, bir dildir. Yəni, insanla danışır, siqnaldır, bəli. Birinci növbədə ən önəmli toxunma istəyən mərhələ nədir? Beldəki olan disk irtıqlardır. Bu, adətən, 3 mərhələdə formalaşır. Bu 3 mərhələdəkilər ekranda şəkillərə fikir versə, bunu ardıcılı bir şəkildə göstərmək istəyərəm mən. Keçən monitorun nə? Burada diqqət edəliksə, diskdir. Diskin ətrafında fibroz həlqəsi var, bu nüvəsi vardır. Osteoxondroz başlayarkən nə baş verir? Bu yumru rəngdə olan həlqə, düşünün ki, bu yoxdur, bu hissəsi, yumru rəngdə olan həlqə başlayır öz formasını dəyişməyə. Ellipsvari forma alır. İlərləyən mərhələdə nə baş verir? Protruziya mərhələsi baş verir. Protruziya nə deməkdir? Artıq baxın, bu nüvənin ətrafındakı həlqə görürsün nə qədər qalındır. Yəni, bunu tutsaq, təqribən bu qalınlığı varsa, artıq protruziya mərhələsində nə baş verir? Protruziya mərhələsində bu artıq başlayır, nazikləşməyə başlayır. Təbii ki, bundan sonraki mərhələ nə gəlir? Disk irtığı mərhələsi gəlir. Artıq bu nüvə partlayaraqdan axıb tökülməyə başlayır. Və bundan sonra nə baş verir? Siniri sıxır. Və buna görə xəstə nə hiss edir? Belindən ayağına doğru gedən bir ağrı hiss edəcəkdir. Xəstə nə deyəcəkdir? Doktor, mənim radikulitim var. Yəni, xəstə nə deyəcəkdir? Belindən tutaraqdan ayağıma doğru yayılan bir ağrı var. Xəstələr bunu adətən belə bir təfəkkür olaraq bel disk irtığı düşünməsə, deyir, doktor, mənim bir radikulitim var, belimdə bir şey yoxdur. Nəyə görə xəstələr bunu belə deyir? İlkin mərhələlərdə, ilkin bir müddət ərzində xəstə belində ağrısı olur, amma ilərləyən mərhələdə bu bel ağrısını itirir. Və bu bel ağrısının özünə məxsus xüsusiyyətləri var. Bunlar necə olur? Biz adətən ağrıları bir neçə qrupa ayırırıq. Hərəkətdə olan ağrılar və istirahətdə olan ağrılar. Məsələn, bir qrup xəstə vardır ki, bu xəstələr gecə yataqda yatarkən kəskin bel ağrılar olur. Yəni, insan yatağında belə dönə bilmir, əziyyət çəkir. Yəni, gecə insan 3-4-də yuxudan oyanır ki, belim ağrıyır, durub gəzmək məcburiyyətinə qalır və yaxud da düşünün, düz bir robot üçün uzanmağa çalışır. Yəni, dönən kimi bel ağrıları artır. İkinci bir qrup ağrılar var ki, xəstə səhər tezdən yuxudan oyanarkən olur. Xəstə yuxudan durur, axsamağa çalışır, belini tutub gəzir. 30-35 dəqiqədən sonra bunun bel ağrıları azalmağa başlayır. Bir qrup xəstə də vardır ki, bu hərəkət zamanı ağrılar olur. İlərləyən mərhələdə ağrılar artır, hərəkət zamanı bunun ağrıları artır və istirahət edərkən ağrıları azalır. Bu, hər bir ağrının altda yatan özünə məxsus xüsusiyyətləri vardır. Təbii ki, gecə ağrıları bizi çox incidir, bizi çox narahat edir və bunun altda yatan səbəblər araşdırılmalıdır. İlərləyən mərhələdə artıq nə baş verir? Xəstə bəzi anlarda bel ağrısını itirə bilir, yalnız və yalnız ayağında ağrı olur. Budunda və baldırında ağrılar olur. Xəstələr ikinci ekranda şəkildə fikir versin, nə görəcək? Əyri gəzirlər. Baxın, skalyoz yaranır xəstə. Nəyə görə skalyoz yaranır? Çünki beldən ayağa gedən ağrı nəticəsində bədən özü-özü müdafiə eləməyə çalışır. Yəni, bir qədər əyir ki, bu ağrını rahatlatsın. Ona görə xəstələr nə baş verir? Axsamalar olacaqdır, ağrılar olacaqdır. Bunlarda ən önəmli şikayətlərin birindən gecə vaxtı baldırda olan qıcolmalar olur. Xəstə nə deyir? Doktor, gecə vaxtı ayağımda bir sudurqa var, bir qıcolma var. Yəni, insan yuxudan durur, gecə vaxtı oyanır, düşünün, ayağını iynə sancır ki, yuxudan oyansın ki, ağrısını götürsün. Bu da yanlış bir şeydir. İlərləyən mərhələrdə nə baş verəcəkdir? İlərləyən mərhələrdə görürük ki, təbii ki, insan onurğasında müvazinə, tarazlıq itir. Yəni, çiyinin biri yuxarıdadır, biri aşağıdadır. Niyə? Qamətimizdəki düzlük itməyə başlayır. Bundan sonra nə baş verəcəkdir? Fikir versə, ən önəmli şikayətlərdən biri nədir? Onurğa sütununda disk irtıqlarındakı sidik qaçırmalar və yaxud da ki, sidik frazonun hərəsi pozğunluqlardır. Bu nədə ən çox xanımlarda görür. Xanımlarda ən çox nədən ibarətdir? Yəni, sidik qaçırma kimi problemlər olar. Adətən xəstələr düşünüb, böyrəklərini müalicələndirirlər, başqa səbəblər axtarırlar. Amma sadə bir şey nəzərdən qaçırırlar ki, yəni, onurğadakı bel nahiyəsindən ayağa gedən sinirlər bizim bütün orqanlarımızı tənzim edir. Yəni, qəbizliyimizi, sidik ifrazını bunların hamısı kontrol edir. Ona görə də mütləq bir şəkildə bu insanlar əgər müalicə alırlarsa, sidik qaçırmalar varsa və yaxud uşaqlarda olur, gecə enuriziləri ola bilir, bu zaman onurğada da bir patologiyalar olur. Bunu hər zaman bizim ağlımıza tutmamız lazımdır. Ən böyük şikayətlərdən ikincisi də bundan ibarətdir. Başqa şikayətlər nədən ibarətdir burada? Parestiziyalar deyilik. Yəni, ayaqdakı hissiyatın pozulması. Bu çox önəmli şikayətdir. Xəstə nə deyəcəkdir? Bir qrup xəstə var ki, düşünün, qışın qış vaxtı soyuq bir aylarda corabsız və ya da ayaqqabısız gəzir. Niyə? Ayağı yandırır, göynədir bu xəstə. Bu şikayətlər ola bilir. İkinci qrup xəstələr nə ola bilir? Ayağı ciddi bir şəkildə üşüyə bilir. Yəni, xəstə yuxudan oyanır və ya da səhər tezdən və ya da yay aylarında belə xəstə ayağını 2-3 ədəd corab geyinərəkdən gəzir. Niyə? Ayağında üşümə hissiyyatı var. Damarını yoxlatdırır, dopler elətdirir, bir şey tapa bilmir. Bunun altta səhətən yatan səbəb nə ola bilər? Disk irtıq ola bilər, şəkərli diabet nəticəsində diabetik neuropatiya ola bilər və yaxud da hər hansı bir polineuropatiya nəticəsində ola bilər. Ona görə də bir insan ayağında üşüməsi, yandırma, göynətmə, iynə batırma hissiyatı, qarışqa gəzmə hissiyatı, bu kimi hissiyatlar vardırsa, bu mütləq bir şəkildə araşdırılmalıdır. Nəyə görə? Təbii ki,
bizim Allah təala sinimizi elə yaradıcı, bunun özünə məxsus mərhələləri var. Birinci ağrı olur, uyuşma olur, insanlar çox laqeyd olurlar. İlerleyen mərhələdə nə baş verir? İnsan heç birinə diqqət etmir, fikir vermir, əhəmiyyət verir. Ondan sonra ayaqlı quruma mərhələsi gəlir. İnsanların ayağı ifric olur. Buna aid də bizim bir şəkilimiz var. Baxın, məsələn, ekranda fikir verin. Sağ tərəfdəki insanın ayağına baxın. Görürsünüz, baldır əzəsi nə qədər qalındır. Sol tərəfə fikir verin. İnsan artıq sümük hiss olunur, yəni atrofiya gedir. Ekran sağdakı şəklə fikir versin, nə görəcəyik? Xəstənin ayağında sallanma var, quruma var. Bundan sonra bu ayaq bərpa olmaz. Biz buna deyirik, ayaq pəncəsinin plejiyası, iflici. Bundan sonra xəstənin istifadə, ömrü boyu ayaq artezi istifadə ayağında. Və ilerleyen mərhələdə nə baş verir? Təbii ki, disk irtiqinin fəsadı nədir? Xəstənin əlil olmasıdır, iflici olmasıdır, yatağa düşməsidir, əlil arabasına bağlı qalmasıdır. Düşünək ki, hər bir sinirin yaşama müddəti var. Yəni, heç bir sinir dözmür illərə, aylara. Buna görə də bu kimi şikayətlər olarsa, vaxtında, zamanında biz buna əhəmiyyət verməliyik. Ən önəmli şikayətdən biri nədir? Disk irtiqa hansı halda əməliyyat olunur, hansı halda müalicə olunur? Ölçünün əhəmiyyəti varmı? Ölçünün heç bir əhəmiyyəti yoxdur. Bunu qeyd edək. Bu əslində doğru bilinən yanlışlardan biri də ölçü gördükdə artıq əməliyyata göstəriş olduğunu düşünürlər. Bəli, məsələn, biz Türkiyədə işləyərkən, Avropada olarkən heç bir zaman orada MRT müayinə ölçü yazılmır. Buna artıq bir mütəxəssis qərar verir. Nəyə görə ölçünün əhəmiyyəti yoxdur? Buna aid bir şəkil çəkmişəm öz əlimdən izah edək. Baxın, bu diskdir, nüvədir. Bu da onurqa kanalının diametridir. Məsələn, iki dənə insan götürmüş, ikisində də 6 mm disk irtiqa var. Birinin kanalı dardır, görürsünüzmü diametri, biri isə genişdir. 6 mm disk irtiqa biz bu dar kanalın içində qoysaq nə görəcəyik? Təbii ki, bunu çox yerinə tutdu, sıxdı siniri. Amma geniş kanalın içərisində bu sinirə toxunmadığına görə, baxın görürsünüzmü sinir buradadır, sinirə toxunmadığına görə ağrı verməyə bilər. Deməli, həm fərdi olaraq dəyişir, həm yerindən asılı yerindən, olaraq dəyişir. Qıqırdan, konsistensiyasından, yumuşaqlığından, bəşliyindən. Yəni, bunlar hamısı çox önəmlidir. Ona görə də bu kimi hallarda biz bunları diqqət edirik. Belə bir məsələ var, proktroziya məsələsi. O zaman da əməliyyatı göstəriş olduğunu düşünür insanlar. Mən istəyirəm, bu mövzunu biz davam edəcəyik, amma istəyirəm, mən bir daha tamaşaçılarımızın nəzərinə çatdırım ki, bizim bugünkü mövzumuz onurğa sütunu fəqərarası disk irtiqları haqqında, disklərdə olan patologiyalar haqqında və qonağımız isə Medar Hospitalın onurğa cərrahiyyə şöbəsinin müdürü neyrocərrah Əli Osman Qədimbəylidir. Və hal-hazırda bizim bir sujetimiz var, əziz tamaşaçılarımız. Buyurun, izləyin, sonra mövzumuza davam edək. Adınız necədir? Mustafa Ayva, Yaqut. Yaqut xanım, nə şikayətin var, nə narahatçılığın var? Doktor, mən belim ağrıyırdı, çox soran vurdu ayağıma. Ayağımda çeyləşmələr oldu, cəzə bilmirəm indi. Aydın, uyuşmalar var mı? Bəli. Harası uyuşur ayağınızın ən çox? Ayağımın yan tərəfi, çöl hissə. Aydın, nə qədər vaxt ağrıyırsınız? 3-4 ay olar belə. 4 ay olar. Nə müalicələr almışsınız? Doktor, getdim. Nevropatologa yazdı, xeyir eləmədi. Faydası yoxdur. Yox. Ağrılar günün hansı vaxtı çox olur? Elə bil ki, axşam 2-dən sonra gündüz 12-yə qədər. Axşam 2-dən gündüz 12-yə qədər ağrıları çox olur. Yaxşı. Zəhmət olmasa, durun, oturun, biz sizi yoxlayacaq. Ən çox ayağınızı hara ağrıyır? Əlinizlə göstərin. Bu hissə belə vurur. Ora qədər ağrınız var. Aydındır. Yaxşı. Durun, yavaş-yavaş gəlin. Necə bilmirsiniz, nə olur? Ağrıyır, aydaq, boşluğa düşür elə bu ayağım. Başqa nə hissiyyatın var? Yəni, elə bir ki, hiss eləmirəm ayağımı. Ayağını hiss eləmirsən, yaxşı. Əyləşin. Yaqut xanım, sizin belinizdə 4-cü fəqərinin 5-ci fəqərəsi qırıca olduğuna görə çox böyük disk irtiqımız var. Haradasa 10 mm yartığın yırtıqdır. Bu sənin sinirinə sıxına görə sənin ayağındakı ağrıların səbəbi o yırtıqdır. Bu, bir mütləq bir şəkildə əməliyyat olunmalıdır.
əməliyyatdan sonra isə sənin inşallah bu ağrılardan canın qutarmış olacaqdır. Doktor, bəs mən əməliyyatdan qorxuram ki, soram iflic zad olmaq təhlükəsi. Aydındır. Əməliyyatdan qorxmaq ehtiyac yoxdur. Əməliyyat inşallah 10 dəqiqə 15 dəqiqə əməliyyatdır. Tam müasir üsulda mikrocərrahiyə, yəni oyanıq bir şəkildə olacaqsan, əməliyyatdan sonra sənin əlil və iflic olma şansın yoxdur. Nəyə görə? Mikroskopik cərrahiyədir bu. Əməliyyatdan sonra tam normal bir şəkildə durub gəzəcəksin inşallah. Buna görə qorxmağa dəyməz. Oldu mu? Oldu. Allah şəfa versin, keçmiş olsun. Xəstəmizə hazırlıq, əməliyyata qaldıraq. Demək, gördüyümüz kimi hal-hazırda xəstəmizdə diskektomi əməliyyatı icra olunmaqdadır. Xəstənin huşu özündədir, huşu ayıqdır, yatmamışdır. Tam ağrısız bir şəkildə bu əməliyyat icra olunmaqdadır. Təqribən 15 dəqiqə, 25 dəqiqə üçün bu əməliyyat icra olunur. Bundan sonra xəstəmizin inşallah ki, ağrıları tamamilə azad edilmiş olacaqdır. İstəsəz xəstəmizdən də elə soruşa bilərsiniz, müsabiqə ala bilərsiniz ki, bir ağrısı var mı, nə hiss edir? Xəstə də hər tərəfli öz haqqında məlumat vermiş olacaq. Necə siz özünüzü nətər hiss edirsiniz? Ağrınız var mı? Xeyr, həkim, ağrım zat yoxdur, yaxşı hiss edirəm. Nə məsləhət görürsünüz sizin kimi ağrısı olan xəstələr? Hamısı buyursun, gəlsin, qorxmasınlar işim. Heç nədən. Şantaj saxlamana dəyərdir mi bu qədər qırıcana? Xeyr. Allah şəfa versin, keçin. Çox sağ olun. Sabahınız xeyir. Necəsiniz? Yaxşıyam, həkim. Yaxşısınızmı? Bəli. Əməliyyatınız qurtarıb, hər şey gözəldir, qaydasındadır. Bəli. Ağrılarınız var mı? Necə hiss edirsiniz? Xeyir, yoxdur, yaxşı hiss edirəm. Hər şey yaxşıdır mı? Gəzməyə hazırsınız mı? Bəli. Necəsiz? Ağrınız var mı? Xeyr, həkim, yoxdur. Əməliyyatdan qorxmağa dəyərdi mi? Xeyr. Nə məsləhət görürsün insanlara? Bütün xəstələr gəlsin, əməliyyat olsun, ağrısız, acısız, keçsinlər sağalıb. Şikəst oldun mu, əlil oldun mu? Xeyr, xeyr. Qorxmağa dəymir. Dəymir, tamam. Sənə can sağlığı arzulayırıq, uzun ömür arzulayırıq. Sağ olun, həkim. Sağ olun. Sağ olun, minnətdar. Sağ olun, həkim. Və əziz tamaşaçılarımız, biz davam edirik. Elə Əl-Osman doktor, bu əməliyyatdan əslində onur olsun əməliyyatlarından çox insanlar qorxur, çəkinir ki, sonra əlli ola bilərəm, problemlər yarana bilər. Amma gördüyümüz kimi, sizin xəstənizdə gördüyümüz kimi, artıq əməliyyatın 6 saat sonra ayaqsa rahat durub gəzə bilir. Yəni, istəyərdim elə bu xəstə haqqında, bu əməliyyat haqqında bir məlumat verəsiniz. Doğrudur. Məsələn, bu gördüyümüz xəstə uzaq bir bölgələrdə müraciət edib bizə. Bu xəstə düz 6 aya yaxında belində ayağında ağrı var. Çox sayılı fizioterapiyalar alıb, dərmə müalicələrə bir fayda görməyib. Gördüyümüz kimi, axırda xəstə axsayaraqdan gəlir, ayağında ağrısı vardır. Bizim Medeira Hospitala müraciət etdi və təbii ki, araşdırıcı xəstədə böyük disk qırtığı var, ayağında zəifləməsi var. Gəzə bilmir, pəncəsi sallanır, ayağı uyuşur və digər şikayətləri vardır. Mən qeyd etmək istəyirəm ki, bizim Medeira Hospitalda Almaniyadan gətirilmiş ən son mikroskop var. Carl Zeiss mikroskopu, orada göstərildiyim kimi. Bu mikroskopun funksiyası nədən ibarət? Düşünün, adi tük nazikliyi siniri belə dəfələrlə böyüdür. Mikroskopik cərrahiyyədir. İnsanların ən çox qorxduğu nədir ki, əlil olaram, şikəst olaram, gəzə bilmərəm. Yəni, mikroskopik cərrahiyyədir nədir? Balaca məsafədən daxil oluruq. Gördüyümüz kimi qansız, narkozsuz, xəstə özü danışır, biz əməliyyatını edirik. Xəstə özü əməliyyatını görə bilir, yəni bu ola bilir. Və əməliyyatda 6 saat sonra xəstə şikəst olmadan, əlil olmadan durub gəzə bilir. Yəni, bugünkü üçün Medeira Hospitalda bu aparaturlar və bu texnoloji avadanlıqlar var. Yəni, yüksək səviyyədə bu əməliyyatlar olunur. Ona görə də hər bir kimsə də boyun və
belə ağrısa, yırtıq vardırsa, buna qorxmadan rahat bir şeydir, müraciət edə bilərlər. Belə bir məsələ var. Siz bayaq qeyd etdiniz, bir yanlışlığa aydınlıq gətirmiş oldunuz ki, yırtığın ölçüsündən asılı deyil əməliyyatda göstəriş. Məsələn, biri gəlir ki, məndə bu qədər ölçüsü böyüdü, mən artıq əməliyyatam. Bunu qeyd etdiniz ki, yanlışdır. Digər bir məsələ protruziya məsələsidir. Protruziya diaqnozu da qoyulduqda artıq əməliyyata göstəriş kimi insanlar qəbul edir. Bu nə dərəcədə yanlışdır əslində? Bunu doğru vurğuladınız, gözəl bir sualdır, yerində bir sualdır. Təbii ki, protruziya əməliyyat olunmaz. Protruziya müalicəlikdir. Yəni düşünün ki, əgər bir bel qırıcasının 50-60% halda müalicədə sağala bilirsə, demək protruziya əməliyyat olunmaz, qəti bir şəkildə bu qəbul olunmaz bir haldır. Protruziyalar müalicədə sağalır. Bizim Medeira Hospitalda xüsusi fizioterapiya reabilitasiya mərkəzimiz var. 3 bloklu, çox geniş, çox saylı fizioterapiya reabilitasiyalarımız vardır ki, 60-70% hallarda əməliyyatda göstəriş olmayan disk yırtığı xəstələri bir neçə kurs ərzində hospitalımızda disk yırtıqlarından azad ola bilərlər. Təbii ki, buna bir mütəxəssis qərar verilməli ki, bu xəstəni bölürük, əməliyyatlıqdır, müalicəlikdir, fizioterapiyalıqdır, vertebroterapiyalıqdır. Bunu özünə məxsusatı biz proqramdan qərar vermiş oluruq bu haqda. Yəni bunu da gözəl oldu qeyd etməyiniz ki, bir komanda şəklində işləyirsiniz. Əslində insanlar neyrocərrah adı eşitdikdə artıq fikirləşirlər ki, mən neyrocərrahə müraciət eləmiyim. Məni həmin əməliyyat edər, hal əməliyyata götürəcək. Amma siz qeyd etdiniz ki, əməliyyata göstəriş yoxdursa fizioterapiya istifadə olunur. Bəli, bizim hospitalın üstündən ibarətdir. Yəni hospitalda bütün profillər var. Yəni xəstə bərabər şəkildə konsilium olunur. Yəni xəstə müraciət etdikdə hansı bölgə lazımdır istiqamətləndirilir ki, bu da bizim belə deyək də hospitalımızın qürurudur. Yəni fəxrliyik ki, doğru bir şəkildə, doğru bir ünvana yönləndiririk xəstəmizi. Önəmli bir şeydir. Bu disk yırtığı əməliyyatlarında bir üstünlüklər nədən ibarətdir? Mən istəyirdim o haqqda bir məlumat verəsiniz. Yəni biz qeyd edək ki, Medeira Hospitalında üstünlük bundan ibarətdir ki, bu Carl Zeiss ən son marka olan mikroskopdur. Gördüyümüz kimi orada baxdığımız müddətdə, yəni 3 lupalıdır. Yəni eyni zamanda 3 həkim işləyə bilər lazım olduqda. Yəni qısa bir müddətdə əməliyyatdır, 10 dəqiqəlik əməliyyatdır, narkozsuzdur, qansızdır, bıçaqsızdır, xəstə aktiv şəkildə normal bir işinə dönə bilir. Əməliyyatdan sonra xəstə korset taxmır, əməliyyatdan sonra xəstə əlil olmadan, iflic olmadan normal həyatına dönə bilir. Bizim ən çox qeyd etmək istədiyim ikinci problemlərindən biri nədən ibarətdir? Və ya siz də vurğuladığınız kimi, yəni boyun problemləri də vardır. Boyun osteoxondrozu zaxtının üstünə düşmədikcə özündə məxsus problemlər verə bilir. Burada bir gözəl şəklimiz var. Bunu mümkün olsa yaxından göstərək, ekranda rahat bir şəkildə görünsün. Baxın, bunlar boyun fəqərələridir. Sarı rəngli kvadrat gördüklərimiz. Və boyun fəqərəsində qığırdaqlar var. Normalda bu qığırdaq hündür olmalıdır ki, arxada gördüyümüz kimi siniri sıxmasın. Amma aşağıda fikir versən nə görürük? Fəqərəsi qığırdaq hündürlüyünü azaldıb və siniri sıxır. Siniri sıxdığına görə nə baş verəcəkdir? Xəstənin artıq boynunda ağrılar olacaqdır. Və boyun protruziyasının və ya qırıcasının özünə məxsus əlamətlərindən biri nədən ibarətdir? Sıxılan sinirin yerindən asılı olaraq xəstə qoluna doğru ağrıdan şikayət edir. Yəni xəstə nə deyir? Boynumdan qoluma ağrı vurur, çiynəm ağrıyır, kürəyim ağrıyır. Daimi kürəyini ovxalatdırmaq məcburiyyətində qalır, daimi masaj elətdirmək məcburiyyətində qalır. Yəni düşünün, evdəcə hər kəs bunun masaj etməkdən bezəcək. Bu adam o qədər xoşdur, yəni artıq yorulurlar özləri. İlərləyən mərhələlərdə nə baş vermiş olacaqdır? Buna aid bir şəkilimiz var. Baxın, adətən kürəyin arxasına vurduğuna görə bəzi insanlar boyun disk yırtığı ağrılarını bəzən infarktla belə qarışdıra bilirlər. Yəni o qədər kürəklər ağrıyır ki, insan düşünür ki, mənim infarktım var, problemim var, məni tapa bilmirlər. Yəni xəstə adətən kürəyində ağrılar olur, həyəcan keçirir, əgər sinir sistemində problemdirsə, darıxma olur, hava çatmamazlığı olur, sıxıntısı olur, boğulması olur, tənc nəfəs olur. İnsan elə düşünür ki, infarktı var. Gedir dəfələrlə kardioqramma çəkdirir, bir şey tapmır. Yəni hər dəfədə bir həkimə narazı qalır ki, mənim ürəyimdə problem var, tapmırlar. Amma təbii ki, düşünmək lazım, bunun atletə səbəblərindən biri nə ola bilər? Boyundakı problemimiz də ola bilər, kürək fəqərəsində problem. İlərləyən mərhələdə nə baş verir? Barmaqlarımıza doğru uyuşmalar olur. Əl uyuşur, keyləşir, gimildəşir və ilərləyən mərhələdə şəkildə fikir verilənə baş verir, xəstənin artıq əl əzərlərində atrofiya olur. Yəni əlimizin ovuc səthi normalda qalın olmalıdır, əzələli olmalıdır. Bunlarda artıq bu əlin iç qatı əzələsini itirir, atrofiyalaşır. Yəni əl parezə və yaxud da iflicə doğru getmiş olur. Təbii ki, buna da fikir vermədikdən sonra nə baş verir? Xəstənin kürək ağrısı, çiyin ağrısı və önəmli şikayətlərindən birində də baş ağrılarıdır. Bu xəstələr daima baş ağrısına şikayət edir. Yəni ağrı kəsici içməkdən yorulurlar. Yanlış olaraq miqren diaqnozu qoyula bilər burada xəstələrdə. Buradakı önəmli şikayətlərdə xəstə daima başına sıxılma hiss edir. Yəni doktor, başım sıxılır və ya da başımın ortasında keyləşmə var, uyuşma var. Sanki başımda göynətmə var, donma var, yandırma var. Başına xəstə papaq örtmək məcburiyyətində qalır və ya da daima başına sıxır. Yəni bu hallar ola bilər. Bu da boyun osteoxondrozunun əsas əlamətlərindən biridir. Burada biraz öncə də qeyd etdim, bəzi xəstələr baxın, infarktla belə qarışdıra bilər, kardiologiyalar olur, yəni yalancı ürək ağrıları verə bilər. Ona görə bir xəstə dəfələrlə ürək ağrısı adına kardioqramma çəkdirirsə, anjioya gedirsə, bir şey tapmırsa, onurğa üstündə mütləq bir şey də dəyərləndirilsin. İlərləyən mərhələdə nə baş verir? Təbii ki, boyun arteriyaları sıxıldığına görə, boyun arteriyaları bizim beynə gedən damarlarla baş beyin sistemi qidalandığına görə nə baş verir?
boyun arteriyalarında sıxılması nəticəsində başlayır beyin qan dövranı pozulmağa. Bunlarda nə olacaqdır? Baş dönmə, baş fırlanma, baş ərlənmə olacaqdır. Yaddaşsızlıq olacaqdır, diqqətsizlik olacaqdır və qulaqlarında şum olur, səs olur. Bu xəstələrdə gecə yata bilmirlər. Daimi qulaq səsləri olur bunlarda. Getdikcə görmələri itə bilir və yaxud da gözün qabağına qara nöqtələr gələ bilir. Bu çox önəmli şikayətlərdir. Buna biz nə deyirik? Vertebral və bazilar çatmamazlıq. Yəni, boyun mənşəli, beyin qidalanması pozğunluğudur. Və bunun nəticəsində nə baş verir? Təbii ki, beyin qan dövranı pozulmuş olur. Və təbii ki, erkən bir müddətdəcə boyun osteoxondrozu və yırtığı xəstə müraciət edərsə, bunlar müalicədə sağalırlar. Amma əgər bir xəstənin əlində iflic olma varsa, quruma varsa, zəifləmə varsa, xəstə öz yeməyini yeyə bilmirsə, qaşığını qaldıra bilmirsə, düyməsini düymələyə bilmirsə, bir problemləri vardırsa, bu halda xəstədən əməliyyat qaçınılmazdır. Və boyun yırtığının əməliyyatına qorxmaq lazım deyil. Medeira Hospitalda həmin qeyd etdiyimiz ən son gətirilən mikroskop vasitəsilə bu əməliyyatlar yüksək səviyyədə icra olunur. Düşünün, boyun yırtığını əziyyət çəkən 5 ilin, 10 ilin xəstəsi 15 dəqiqəlikdən 25 dəqiqə əməliyyat ərzində bu boyun yırtığına azad oluna bilir. Və bununla da bu insanlar normal həyatlarını geri dönmüş ola bilirlər. Doktor, çox təşəkkür edirik gəldiyiniz üçün, bu qədər dolğun məlumatlarınız üçün. Çox sağ olun, yenə gözləyirik sizi stüdyomuzda.